Son zamanlar bu sosial platformalarda inkar edənlər var. Hətta özlərini ilahiyyatçı kimi qələmə verirlər. Siz özünüz bir ilahiyyatçı kimi bu ilk Zilhiccənin mübarək günlərdir, bu qurban ərəfələrdə siz özünüz hansı təəssüratları yaşayırsınız? Hansı hissləri keçirirsiniz? Möhtərəm qardaşlar, həqiqətən yəni bir müminin təəssüratları, mömin olan hər bir insanın təəssüratları əlbəttə çox xoşdur. Çünki Allah Subhanahu wa Taala'nın əmrini yerinə yetirməkdən daha xoş nə ola bilər? Çünki bu günlərdə bir çox əməllər var. Onlardan birisi də qurbandır. Bu da Allahın əmridir. Bir mömin Allahın əmrini yerinə gətirməklə ancaq sevinə bilər, ancaq rahatlıq tapa bilər. Ona yalnız xoş ola bilər. Və təbii ki, bu insanın imanının zəifliyi və eyni zamanda da Allaha olan təslimiyyətinin az olmağını göstərir ki, Rəbbinin bu gözəl əmrlərinə sevinmir. Əksinə onları inkar edir, onlara yüz cür don giyindirir. Və insan Allahdan qorxmalıdır ki, və düşünməlidir ki, sən özün etmədiyin kimi onu insanlara da təlbis edirsən, don giyindirirsən ki, bu yoxdur, bunu etmək düzgün deyil, belə şey olmayıb. Halbuki Allahın ayətlərinə belə cürət edərək inkar edirsən. Ona görə diqqətli olmalıyıq. Çünki bu fəzilətli günlərdə hər birimiz, necə ki Ramazan ayında sevindiyimiz kimi, Ramazan ayında yəni ibadətləri çoxaltdığımız kimi, bu günlərdə də o əməlləri yerinə gətirməliyik. Xeyir əməlləri artırmalıyıq, tövbəni, istiğfarı artırmalıyıq və buyurulan xeyir əməlləri yerinə gətirmək qurbandır, eyni zamanda Ərəfə orucudur və başqa xeyir əməlləri çalışmalıyıq ki, yerinə gətirək. Burada yalnız bir mömin olan hər bir insanın Allah'ı sevinməsi gərəkir. Əks halda sevinməyən insan Allah qorusun, onun yəni təslimiyyətinin zəif olması dərdir. Çünki bu Rəbbimizin buyurduğu bir əmirdir.